Salam əziz və dəyərli izləyicilərim, hər birinizi xoş gördük. Bugün də yenə bura İsveçdir kanalında sizlərinin qonağıyam. Bugünkü mövzumuz İsveçdə təhsil haqqında olacaq. İsveçdə təhsil prosesi necə gedir? Uşaqların müəyyən yaşdan hesablanmış təhsilə başlama proseslərindən danışacağım. Çalışacağım, biraz ətraflı məlumat verim. Ümid edirəm, video ürəyiniz olacaq. Öncədən videonu bəyənməyi, paylaşmağı sizdən xahiş edirəm. Və başlayaq. İsveçdə təhsil 5 pillədən ibarətdir. Bunlar Dagis, Grundskula, Högstadiet, Gimnazium və Universitetdən ibarətdir. Uşaq 1 yaşından etibarən Dagis, bizim bildiyimiz uşaq bağçası, 1 yaşından etibarən uşaq bağçasına gedir. 6 yaşına qədər bağçada təhsil alır, tərbiyə və təhsil alır. 6 yaşından 7 yaşına qədər bizdə əvvəl mən öz oxuduğum müddətdən misal çəkəcəm. Belə təhsil prosesimiz yox idi. Məktəbə qədər hazırlıq tədrisi. Son zamanlar Azərbaycanda bu tədrisə başlanılıb. İsveçdə də Förstelig Klass deyilən təhsil prosesi var ki, 6 yaşından 7 yaşına qədər uşaqlar məktəbə qədər hazırlıq prosesindən keçirlər. 7 yaşından başlayır 9 yaşına qədər uşaq Grundskula adi təhsil alır. 16 yaşına 16 yaşında təhsili bitirdikdən sonra gimnazium məktəbinə gedir. Bizim bildiyimiz peşə məktəbləri. 16 yaşından 18 yaşına qədər peşə məktəbində təhsil aldıqdan sonra 18 yaşında universitet təhsili ala bilər. Təbii ki, bu könüllüdür, məcbur deyil. Amma universitetə qədər sadaladığımız 4 prosesi məcbur şəkildə uşaq həyata keçirməlidir. İndi biraz dünyaca məşhur ifadə var. Skandinav ölkələrində təhsilin metodikası necə keçirilir? Biraz o haqda məlumat vermək istəyirəm. Xatırladım ki, sizə bir 2 dənə video təqdim eləyəcəm. Birinci videoda dediyimiz Dagis uşaq bağçasında uşaqların qidalanma prosesi necə keçirilir, onu sizə əyani şəkildə göstərəcəm. İkinci video isə adi məktəbdə uşaqların gündəlik qida rasionuna nə daxildir, onları sizə göstərəcəm. Xatırladım ki, Dagisdə uşaq müəyyən saat valideynindən aralı qalır. Bu müddətdə uşaq bağçasında uşağın tərbiyə olunmasında uşaq bağçasının çox önəmli, çox mühüm rolu var. Orada uşaqların cəmiyyətə adaptasiya olması, ünsiyyət qurması, danışıq qabiliyyəti, rəftar, yəni belə şeylər uşaqlara öyrədilir. Dagis, yəni bizim bildiyimiz adı uşaq bağçası, bu haqda yəni çox danışmağa da ehtiyac yoxdur. Proses başlayır məktəbə qədər hazırlıqdan. Məktəbə qədər hazırlıq 1 il müddətində uşaqların məktəbdə nə edəcəklər, nə cür oxuyacaqlar, nə edəcəklər, bu barədə uşaqlara 1 il müddətində tədris keçirilir. 7 yaşından sonra əsas birinci sinif uşaqlar məktəbə başlayırlar. Dediyim kimi, dünyada bir deyim var. Skandinav ölkələrinin təhsil sistemi dünyada bir nömrədir. Kimlər üçün bu belədir, kimlər üçünsə tam əksidir.
Mən də hardasa müəyyən yerlərdə Skandinav ölkələrindən Finlandiya, İsveç, Norveç, Danimarka. Burada təhsilin müəyyən səviyyədə digər ölkələrdən üstün olmağını qəbul edirəm, razılaşıram. Və digər şeylərdə mən heç də belə düşünmürəm. Ona da səbəb gətirə bilərəm ki, məsəl üçün bizim anlamımızda, bizim düşüncəmizdə uşaq sabah belində sumkası, dəftəri, kitabı, yəni dərs ləvazimatlarını alıb məktəbə gedər, məktəbdə dərs oxuyar, evə dönər, evdə də müəyyən 1 saatmı, 2 saatmı dərslərlə, ev tapşırıqla məşğul olar və bilik alar, təhsil alar. Amma İsveçdə bunun tam əksidir. Uşaqlara psixologiyada, İsveç psixologiyasında belə bir şey var ki, uşaqlara həddindən artıq uşaqlara yükləmək olmaz. Burada həm fiziki cəhətdən, həm zehni cəhətdən İsveç təhsil sistemi, təhsil nazirliyi elə düşünür ki, uşağı həddindən artıq yükləmək olmaz. Müəyyən vaxtdan sonra uşağa oxumaq tələbi qoyulur qarşısına. Yəni, uşaq 6-cı sinifə qədər demək olsun ki, yəni məktəbdə heç nə eləmir. Yəni buna ən azı öz uşaqlarımın məktəbdə gündəlik elədiklərini soruşuram, maraqlanıram, özüm gedirəm, baxıram. Yəni uşaqlar səhərdən belə deyək, hardasa 7-8 saat məktəbdə olurlar. Ancaq həyətdə oynasınlar, futbol oynasınlar, basketbol oynasınlar. Dərs saatında da yəni bizim bildiyimiz mənim üçün indisindən danışıram. Keyfiyyətli təhsil görmürəm. Riyaziyyat öyrədirlər çox aşağı səviyyədə mənə görə. Yenə də təkrar qeyd edirəm. Bu mənə görə elədir. Çünki biz 2-ci sinifdə, 3-cü sinifdə vurma cədvəlini əzbər bilən uşaqlar olmuşuq. Amma İsveçin təhsilində müəllimlərlə söhbət əsasında müəllimlər qeyd edir ki, biz indi texnologiya dövründə yaşayırıq. Bu uşağın beynini yorub vurma cədvəlini onun beynində həkk eləməyin heç bir əsası yoxdur. Çünki bütün uşaqların telefonu var, məktəbdə siniflərdə 20 uşaq təhsil alırsa, sinif otağında 20 dənə kalkulyator var, hesab maşınkası var. Yəni ondan uşaq öz misalını, məsələsini həll edə bilər. Ona görə uşağı fazla artıq yükləməyə ehtiyac yoxdur. Ən azından İsveç belə düşünür. Sadəcə məni qane eləmir. Müsbət cəhətləri odur ki, əgər valideyn işləyirsə, işdən evə dönmə saatı, uşağın evə dönmə saatına uyğun deyilsə, uşaq normadan artıq məktəbdə müəllim nəzarətində, xüsusi pedaqoqlar nəzarətində uşaq valideynin evə gələnə qədər məktəbdə gözləməyə haqqı olur. Təbii ki, bu çox az bir ödənişlidir. Yəni 6 bazar İsveçdə ümumiyyətlə iş yoxdur. Sən ekstra əlavə çalışmaq istəsən belə məktəb onu qəbul eləmir. Bir aylar qeyd elədim, sizə 2 dənə video göstərəcəm. O videonun birincisi uşaq bağçasında, ikincisi də məktəbdə məktəb vaxtı uşaqların nə ilə qidalanacağına dair videolardır. Buyurub izləyə bilərsiniz.
jo, nu ska vi ha julbord och då ska vi ha brysselkål, det är asviktigt, och rödkål, hemkokt potatis, prinskorv, köttbullar, jättegod Janssons frestelse, champinjonomelett, morötter, rödkål tänkte jag säga, det är inte alls rödbetssallad, potatissallad, hembakat bröd med massa gott. Dəyərli izləyicilər, videoda da göründüyü kimi uşaqlarınız səhərdən axşama qədər məktəbdə etibarı əllərdədir və uşağınızdan tam arxayın şəkildə əmin ola bilərsiniz ki, sağlam qidalanacaq, sağlam yaşayacaq. Üçüncü təhsil prosesi haqqında danışmaq istəyirəm. Höqstadiyyət adlanır. Burada 13 yaşından 16 yaşına qədər keçilən tədris prosesidir və həmin bu vaxtdan etibarən uşaqlara bizim bildiyimiz uşaqlara ev tapşırıqları verilir, məktəbdə ciddi şəkildə oxuyurlar, dərs alırlar, dərs keçirlər, təhsil alırlar. Bizim Azərbaycanda bildiyimiz təhsil İsveçdə 13 yaşından 16 yaşına qədər aparılır. Həmin müddətdə də yenə uşaqlar videoda göründüyü kimi qidalanırlar. Qəti şəkildə valideyn uşağa hər hansısa pul versin, məktəbdə nəsə alsın, gələsin. Ümumiyyətlə İsveç məktəbində elə bir dükan və yaxud bufet yoxdur ki, uşaq gedib oradan nəsə ala bilsin. Uşaqlar yemək vaxtında müəyyən qruplarla gedib yəni yeməkxanada öz yeməklərini yiyə bilərlər. Həmin o tədris prosesində bizim bildiyimiz ciddi təhsil 13 yaşından 16 yaşına qədər aparılır. Və onu da xatırladım ki, İsveç təhsilində məktəb vaxtında uşaqların təbii dərs vəsaitlərlə təmin olunması sırf İsveç dövlətinin himayəsində olur. Yəni, valideyn heç bir xərc çəkmədən o təhsil vasitələrini, kitablar olsun, dəftərlər olsun, ruçkalar olsun, yəni bunların hamısı dövlət tərəfindən qarşılanır. Valideynin heç bir əlavə xərci çıxmır. Bunu hər insan bir cür başa düşür. Müəyyən fərqli düşüncələr də var. Hardasa mən də razılaşıram. Təbiidir ki, İsveçdə çox adam bilir ki, çox yüksək vergi ödənilir. Həmin o ödənilən vergilər də istəyir İsveçin təhsil sisteminə, istəyir səhiyyə sisteminə, bütün infrastruktura xərclənir. Yəni, bəziləri deyir ki, məktəbə pul xərcləməsək də əvvəlcədən, yəni vergi ilə biz onun pulunu ödəyirik. Haradasa haqlıdırlar, biz ondan danışmırıq. Yəni, məktəb vaxtında valideyn heç bir uşaq üçün heç bir xərc çəkmir. Höqstadiyyətdən sonra 16 yaşından 18 yaşına qədər gimnazium İsveç dilində gimnaziya başlayır. Gimnaziyada uşaqlar özlərinə gələcəyi qurmaq üçün müəyyən peşə seçirlər. Hansı peşə ilə məşğul olmaq istəyirlər, onu seçirlər. Və o peşə haqqında təhsil alırlar. Yəni, ümumilikdə bütün ixtisasların təhsilini bir adama vermək düzgün deyil. Hansı ixtisas qrupunda təhsil alacaqsa, hansı peşənin sahibi olacaqsa, ona uyğun tədris alır. Gimnaziumda mən hələ ki, üzr istəyirəm sizdən, uşaqlar hələ gimnaziya təhsili almırlar. Ona görə mən gimnazium haqqında çox bilgim yoxdur. Sadəcə eşitdiklərimi sizlə bölüşəcəm ki, gimnaziumda da demək olar ki, təhsil vəsaitləri
pulsuz olur. Bəzi istisna hallar olmaq şərtiylə valideynin xərci çıxmır. 16 yaşa tamam olduqdan sonra gimnazium başlayır və gimnazium vaxtında uşaqlara öz peşələrinə əyani vəsait kimi, əyani tədris kimi uşaqları praktikant deyilir. Yəni praktikayla öz ixtisasına uyğun iş yerlərinə, yəni dövlət göndərir. Orada yəni gözlə görmək yəni təhsildə çox önəmlidir. Belə deyək, öz gələcək işi barəsində ətraflı məlumat alır. Gedir orada bir neçə həftə, bir neçə gün işləyir və uşağı şirkləndirmək üçün, həvəsləndirmək üçün uşağa maaş da verilir. Yəni uşaq həm təhsil alır, öz peşəsi haqqında ətraflı məlumat alır, həm də maaş alır. O maaşla da onun gimnaziumda o istisna hallar ki dedim, onlara öz xərclərini o maaşla qarşılayır. 18 yaşında gimnaziumu bitirir və ondan sonra uşaq istəyir universitet təhsili ala bilər, istəməsə, yəni bu sırf könüllü, azad şəkildədir, heç bir məcburiyyəti yoxdur. Təbii ki, Azərbaycanda da universitet məcburiyyəti yoxdur. Sadəcə olaraq çox önəmli bir şeyə nəzərinizi yönəltmək istəyirəm. Bu qədər uşaqlar müəllim yanına gedir, əlavə xərclər çəkilir, universitetə hazırlıq gəlir. Universitetə daxil olmayandan sonra bir çox hallarda faciə yaşanır, istəyir psixoloji travmalar, istəyir insan həyatını bitirmələr. Yəqin ki, başa düşdünüz nələri demək istəyirəm. Amma İsveçdə qəti şəkildə belə bir şey yoxdur ki, valideyn uşağa təzyiq göstərsin, universitet oxumalısan, qonum var, qonşu var, filan kəsin uşağı institutə girdi, mənimki girmədi kimi belə neqativ təzyiqlər İsveçdə yoxdur. 18 yaşı bitdikdən sonra o sərbəst həyatına başlayır. Təbii ki, İsveçdə əsgəri də məcbur olmadığı üçün 18 yaşında uşaq yəni gənc bir insan kimi, gənc bir vətəndaş kimi öz həyatına, yaşamağına qədəm qoyur sərbəst şəkildə. Təbii ki, müəyyən qurumlar var, həmin gəncin işlə bərpa olunmasına, iş tapmasına köməklik eləyirlər. Və uşaq da sərbəst şəkildə üzərində baskı olmadan öz həyatına davam eləyir. Təbii ki, universitet oxuduqdan sonra yəni tam ali təhsili olduğu üçün onun iş tapması, istər əmək haqqında müəyyən şeylərdə gimnaziya bitirən adamla universitet bitirən adamın arasında müəyyən fərqlər var iş tapmasında, əmək haqqında da. Yəni yaxşı olar ki, universiteti bitirəsən. Mən öz uşaqlarıma da müəyyən tərbiyə deyək, tövsiyə deyək, yəni uşaqlara məsləhət görürəm ki, universitet oxusanız gələcəkdə yəni nəinki öz həyatınızı və müəyyən insanların da həyatını dəyişməyə səbəb ola bilərsiniz. Bunun üçün təhsil sizin həyatınızda çox önəmlidir. Mənə elə gəlir uşaqların tərbiyəsində, istər təhsilində bir az
təzyiqi dayandırmaq lazımdır. Uşaqlar baskıda olmaları uşaqların gələcək həyatlarına da mənfi təsir göstərir. Ona görə çalışaq ki, uşaqlarımızın düzgün şəkildə tərbiyələndirə, düzgün şəkildə təhsil verək. Uşaqlar bildiyimiz kimi bizim gələcəyimizdir və müəyyən, yəni bizlər müəyyən yaşa çatdıqdan sonra məcbur o gənclərin ixtiyarında oluruq. Ona görə çalışaq ki, uşaqlarımıza düzgün tərbiyə verək, düzgün təhsil verək. Bugünkü videom bu qədər. Ümid edirəm, video ürəyinizcə oldu. Çox danışdımsa üzrlü hesab edin. İstəyirdim sizə İsveç təhsili haqqında ətraflı məlumat verim. Sonda videonu bəyənməyi, paylaşmağı və belə mənə dəstək olmağı sizdən xahiş edirəm. Ümid edirəm, hər şey ürəyinizcədir. Allah sizləri amanda saxlasın. Növbəti videolarımızda görüşmək ümidi ilə. Özünüzdən müğayət olun. Bura İsveçdir.